Selamun aleyküm ve rahmetullah. Hürmetli ve mümin tamaşaçılar, her vaxtınız xeyir olsun. İlahi Hayat programına baxırsınız İran İslam Respublikasının Səhər Televiziya kanalından. Çox aziz bir günlərdə sizin qulluğunuzdayıq. İslam tarixində kədərləndirici və qüssəli və hüznlü bir günlərə rast gəlirik. O da Hazreti Peygamber sallallahu aleyhi ve aleyhi ve sellemin kızı Ma'sume Hazreti Fatime salamullah aleyhanın şehadet günleridir ki Hazreti Ali aleyhisselamın hayat yoldaşıydı ve Hasaneyn aleyhisselamın anası ve diğer eimmenin imamların ceddesiydi. Biz de derin hüznüyle bu günleri sizlere başsağlığı veririk ve sizden davet edirik. Bugünkü verilişimize bakasınız. Bir kısa fasileden sonra bizle kalın. İlahi Hayat programı sizin için təqdim olunur. Cənab-ı Cətil İslam və Müslümin Həbib Muhammed Nəcad stüdyomuzdadır. Hacı, çox hoş gəlibsiniz. Sizə də başsağlığı deyirik. Bütün din yolunda çalışan əziz xadimlərə ki, onların vasitəsilə biz Əhl-i Beyt Əleyhimussalamın mərifə ilə tanış olmuşuq. Hazreti Zəhra Salamullah Əleyhanın şəxsiyyəti, mənziləti və o Hazretin nə dərəcədə İslam aləmində əhəmiyyətə malik olduğunu bilmişik. Bugün xahiş edirəm, bu barədə söhbət edəsiniz. Həm də keçən verilişimizdə Seleyi Rəhim barədə bir qısaca qərar oldu ki, söhbətinizə yekun verəsiniz bu verilişdə. Buyurun. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Və bihi nəstəin innəhu xeyru nasirin və mu'in. Necə ki, buyurduz, elə bilərsi bayramımız da Əyyam-ı Fatimiyyə ilə də təxminən birləşir və demək olar, həm bayram başlanmadan birinci 10 günü ki Həzrət Fatimiyyə Zəhra Salamullah əleyhaya əzadarlıq edirik, başlanır və son vaxtlarında də bayramın demək olar ki ikinci 10 gün ki əzadarlıq edirik Hazreti Fatimiyyə Zəhraya başlanır və sona çatır. Acaba bu tarixlərin fərqli olduğu nədəndir bu barədə? Hazreti Fatimiyyə Zəhra Salamullah Əleyhanın şəhadəti barəsində ixtilaf vardı. Bu ki Peyğəmbərə Əkrəmdən 75 gün sonra şəhadətə çatıb ya 95 gün sonra. Yazılmış sənədlərdə də çün o zaman Kufi demək olar rəsmül xətti ilə yazılırdı və Kufə rəsmül xəttində də nöqtə yoxdur. Səbiin və tesin heç birinin nöqtəsi olmasa bir-birindən fərqi bilinmir və adam təşxis verə bilməz ki bu 75-di və ya inki 95-di. Və o lap köhnə bizim qaynaqlarda, sənədlərdə Kufi xəttinə yazıldığına görə bu ixtilaf icad olub tarixdəki, ancaq Həzrəti Fatimiyyə Zəhra haçan şəhadətə çatıbdı. Əksər uləma əlbəttə ikinci Fatimiyyəni, ikinci tarixi, yəni 95-ci 95 gün Peyğəmbər Əkrəmdən sonraki tarixi qəbul edirlər daha artıq. Amma 75 də qəbul olunmuş tarixlərdən sayılır. Bu günlərisi keçdi Həzrət Fatimiyyə Zəhra Salamullah Əleyhanın
75-ci günü idi, Peyğəmbər Əkrəm rəhlətindən keçmişdi və birinci tariximizdir. Mən də təsdiq tərz edirəm əziz mümin və təqvalı bacı qardaşlarımıza bu münasibətə görə. Və üçün bizim də bu verilişdə ümumiyyətlə bu barədə ki, əslən yaşayış tərzi İslamda nə cürdür işarə edirdik. Hətta istifadə eləmək olar bu zamandan münasibətlə və ərz eləyək ki, Həzrəti Fatimiyyə Zəhra Sələmullah Əleyhanın yaşayışı və yaşayış tərzi bizə ən gözəl olqulardandır, ən gözəl simvollardandır ki, eləyə bilərlər müminlər bu buzurcubar şəxsiyyətdən, bu böyük bir İslam tarixinin nə bəlkə bütün bəşəriyyət tarixinin üçüncü şəxsiyyəti, yəni Peyğəmbər Əkrəm və Həzrəti Əli əleyhissalamdan sonra üçüncü şəxsiyyəti Həzrəti Fatimiyyə Zəhradan dərs alaq. Mən iki nüqtəyə işarə edeyim və əgər vaxtımız olsa. Birincisi bu ki, Həzrəti Fatimiyyə Zəhra sallallahu əleyha çox qonşuya mühüm bilirdi və əhəmiyyət qail olurdu. Və həmişə bu hədis məruf Həzrəti Zəhradan ki, əlcar, sümmətdar. Əvvəl qonşuya yetişin, sonra öz evizə. Qonşu evdə mühümdür. Bu cür əhəmiyyət qail idi. Bu günlər yaxşı bir fürsətdir ki, biz qonşularımıza da bir təvəccüh eləyək və onları yaddan çıxartmayaq. İkincisi, Həzrəti Fatimiyyə Zəhra Sələmullah Əleyhanın şöhrəti Peyğəmbərə Əkrəmin rəhlətindən sonra əzadar olmaqlığı atasına məğrufdir Həzrəti Zəhradan. Və deyirlər ki, şayət bəşəriyyət tarixində əgər 10 nəfər sayılıbdır ki, çox ağlayıblar tarixdə, biri də Həzrəti Fatimiyyə Zəhra Sələmullah Əleyhadır ki, tarixdə səbt olunub onun ağlamaqlığı atasının əzasında və rəhlətində. Ata-anamızı yaddan çıxatmayaq bu günlər, ancaq mümkündür dünyadan getmiş olalar. Bayram düzdür, şadlıq günlərimizdir və Allah bizim bütün müsəlmanlara həmişə şadlıq, həmişə dilxoşluq versin. Və inşallah bayramı da yaxşı bir günlər təcrübə edənlər müminlər. Amma ata-anamız əgər dünyadan gedibsə, yaddan çıxatmayaq. Hədis var, İmam Cəfər Sadıq əleyhissalamdan əgər səhv etməsəmsə, buyurur ki, necə iyi ki, dirilikdə ata-ananın ürəyini sındırmaq bais olar insan ata-anasına aqq olsun və Allah rəhmətini onların üstündən götürsün. Dünyadan gedəndən sonra da onları yaddan çıxatmaq, ata-ananı yaddan çıxatmaq, ata-anaya görə bir, heç olmasa bir surə, Quran oxumamazlıq demək olar ki, aqqı valideyn sayılır və onların ürəyi narahat olur və bu səbəb olar ki, Allahın rəhməti bizim üstümüzdən götürülər. Ona görə dünyadan gedənlərimizin hamısını, xüsusilə ata-anamızı çalışaq ki, bu günlərdə xüsusilə yaxşı bir adət ənənədir müsəlmanlar içində ki, bayramdan bir gün əvvəl, hələ başlanmamışdan gedərlər qəbristana və qəbristan əhlini yaddan çatmazlar. Bəli. İnşallah ki, müminlər də yaddan çatmayalar. İnşallah, çox təşəkkür edirəm, bəli, gözəl işarə etdiniz. Geniş səviyyədə bir mədəniyyətdir. İran İslam Respublikasında bu günlər gördük ki, xalq axışdılar şəhidlərin məzarına, şəhidləri yad etdilər, qəbristan əhlini yad etdilər. Bu, Azərbaycanda deyilə, mən bildiyim kimi belədir. Axır pəncişənbə ilin gedirlər, atanalarını yad edirlər. Hər halda bu bir yoldur ki, hamımız bu yolun müsafiriyik. Bizim də gözümüz yolda olacaq ki, kimsə gəlsin bir bizə bir fatihə oxusun və bizi yad etsin. Allah Teala bütün ata-analarımızı və dünyadan gedən qohum əqrəbamızı hamısını rəhmət eləsin. Acaba bu gün
verilişimizde bir neçə sualımız var, ama ondan qabaq bir mesaj vardı, onu da sizin için okuyayım. Sual belə olunub ki, bizim uşaqlar zühr və əsr namazları vaxtında məktəbə gedirlər. Məktəbdə heç bir şərait yoxdur namaz qılmaqları üçün və onların namazı qəza olunur. Nə edə bilərik biz? Namaz üçün şərait yoxdur, necə bir məna eləyə? Namaza şərait lazım deyil. Bəs namazlı evdən çıxsınlar uşaqlar və orada da bir hətta təmiz bir kağızdan zətdən də salsınlar ki, paltarları da bulanmasın. Qibləyə sarı eləyə bilərlər. İki dərsin arasında 10 dəqiqə ki fürsət verirlər bir istirahətə. Onda elə namazlarını qılarlar. Bəli, çox sürətlə də qıla bilərlər. Çox sürətlə də qıla bilərlər. Namaza biz çox çətin tuturuq. Bəzi yerlərdə görmüşəm. Çox-çox çətin tuturlar özlərinə. Hətmən gərək səccadə olsun, hətmən gərək məscid olsun, hətmən gərək namaz qılmağa bir xas bir yer olsun. Onlar heç biri lazım deyil. Adam qibləni bilsə, hər yerdə eləyə bilər elə namazını qılsın. Əgər dəstəmaz olmaq çətindir, dəstəmazlı geçsinlər günorta çağı və birinci fürsətdə namazlarını qılıb və dərslərini davam etsinlər. Çox təşəkkür edirəm. Növbəti bir neçə suallarımız da bugün üçün nəzərdə tutulubdur. Onlardan bir neçəsini işləyəcək və cavabını buyuracaqsınız. Əziz tamaşaçılar, birinci suala ekranda baxın. Bir nəfər vəfat edib. Onun boynunda bir ay oruc qəzası, elə o qədər də namaz qəzası var. Onun malından bir miqdar qalıb. Əgər bu mal onun oruc qəzalarının tutulması üçün sərf olunsa, namazlarına çatmaz, yaxud da əksinə. Bu halda hansını qabağa salmaq lazımdır? Bəli, acaba dünyadan gedənləri yad etməkdən, onların necə deyərlər, xatırından söhbət etdiniz və sual da bu barədədir ki, bir nəfər dünyadan gedib, onun namazları qəza olunubdur, müəyyən qədər oruçları vardır. Bunlar necə, əslində necə yerinə yetirilməlidir? Bunu cavab buyurasınız, sonra da buyurasınız ki, əgər qərardır pulla bir nəfərdən xahiş eləyələr mümindən, əcir tutalar ki, bu namazlar qılınsın, oruçlar da tutulsun, bu pul az olsa necə olsun? Bəli, əvvəla bunu bilməliyik ki, əgər bir nəfər dünyadan getdi, onun böyük oğlunun boynunadır ki, onun orucun və namazını hətmən əda eləsin və yerinə yetirsin. Ata olsun ya ana fərq? Bəli, ata ümumiyyətlə ən çox təkid olunubdur, ana da elə onun ondan sonra. Təkid olunubdur, əgər dünyadan getdi, böyük oğlun boynunadır ki, hətmən bu vacibi yerinə yetirə. Özü də yaxşısı budur ki, özü həm onun orucularını tuta, bir ay deyir, oruç borcu var, bir ay oruç tutmaq çətin bir işlə deyil. Elə bir payız günü ki, günlər də çox qısadır, ya qışın günləri ki, qısadır, eləyə bilər bu mömin şəxs, onun böyük oğlu bu orucları tutsun və namazın da qılmaqlığı ilə adam gündə istəyə bir günün namazının qəzasını qılsa, yəni sübh namazında iki rükətli izafə qılsın, nahar namazında dört rükətli izafə qılsın, ikindi də belə, gündə elə bir namaz izafə qılsa, bir ilin ərzində onun bir il namazının qəzasını kamil qıla bilər, çox da çətin deyil. Amma əgər bir şəxsi özü qıla bilmir, eləyə bilər, pul versin, bir əmin bir şəxsi ki, mümündür də, və bilir ki, namazın bacarır, amma özü də əmanətdardır. Əgər boynunu alır, hətmən onu əda edəcəkdir. Beləncə bir şəxsə edə bilər, bir pul versin, razı eləsin ki, onun bir ay orucunu və bir il namazını qıldırsın. Əgər bunun irsi vardır, irsindən nə qədər mümkündür, irsindən edə bilər ayırsın. Çünki ata-ananın əvvələn borcuları boynumuzdadır, sonradan irsi bölməliyik. Ona görə hətmən ata-ananın borclarını əda eləyək, oruç namaz da ata-ananın borcudur, gələk o borcları versin. Eləyə bilər, o irsidən əgər qalıbdırsa, ondan orucuna və namazına xəşləsin. Nə qədər gördü,
gördü, nə qədər görmədi, qalanı öz cibindən verməlidir və o oruç namazı qıldırmalıdır və ya özü qılmalıdır. Amma sual edibdir ki, namazı qabağa salaq, orucu qabağa salaq. Bilənsi bir şey mən görməmişəm risalələrdə də bu diqqəti yetirməzlər üçün hər ikisi də vacib bir əməldir. Amma namaz ümumiyyətlə rivayətlərdə namaz orucdan qabaqdır və namazı əgər özünün heç pulu yoxdur və atasından qalan irs təkcə puldur və o da fəqət namazı görər, namazı qıldırsan, orucu özü tutsun. Bəli, çox təşəkkür edirəm. Əziz tamaşaçılar, yenə sualımız olacaq və acağa cavab buyuracaqla xahiş edirəm, bax. Salam. Cümə namazının xütbəsində müstəhəb və ya qəza namazları qılmaq olarmı? Cümə namazının xütbəsinə çatmadıqda cümə namazını qılmaq olarmı? Minnətdaram. Xatırınızda olsa, keçən verilişlərdə Hacıqa cümə namazı barəsində buyurmuşdu. Hacıqa mümkün olsa, qısaca bir də xatırladın ki, cümə namazı şəhərdə hansı məsciddə və o şəxs ki, cümə namazını qılmaq üçün təyin olunur, necə təyin olunur, sonra da buyurarsınız, cümə namazının xütbəsinə qulaq asmaq vacibdir, yoxsa eləmək olar, o xütbə oxunan zaman namaz qılsın insan və yaxud cümə namazını insan çata bilməsə tək qılə bilər, yoxsa yox? Bəli, cümə namazı öz bilirsiniz şey, təxyiri vaciblərdəndir. Yəni, bu cürdür ki, insan eləyə bilər ya nahar namazını qılsın evdə və ya inki getsin və cümə namazını qılsın və nahar namazı boynundan düşür. Fərq eləməz, hər hansını seçsə. Amma cümə namazı qılınan yerdə təkid olunubdur ki, hətmən cümə namazına getsinlər və nahar namazlarının yerinə cümə namazında iştirak eləsinlər. Və hətta bəzi rivayətlərdə var ki, 3 gün əgər getməsə, 3 cümə getməsə bir şəxs cümə namazına münafiq sayılır. Ona diqqət eləməliyik. Amma mənzur cümə namazından əvvəla budur ki, bir alim bu namazı qılmalıdır. Və bu alim əgər vəli-i fəqih təvəssütü ilə ya hakimi şər vasitəsi ilə seçilmiş olsa, onun dalında namaz qılmaq olar, xütbələrini, çünki xütbələri təsir quzar bir xütbədirlər siyasətdə və ibadətdə. O şəxs olmalıdır ki, həm siyasəti düzdür, həm ibadəti düzdür, yəni təqvalı insandır və siyasi baxımından da görüşü düz görüşdür və düz bilir hər nə zamanənin siyasətini. Hər şəxsin dalında qılmaq olmaz cümə namazını. Amma bəzi yerlərdə ki, belənçi bir hökumət yoxdur, əgər bir alim dura və onun arxasında 10 nəfər ən azı şəxs iqtida eləsə, cümə namazı qılmaq olar. Bəli. Çün bilirsiniz ki, silah və əsləhə götürmək də xütbələrinin oxumağında şərtidir. Bu nişan verir ki, gərək o bir qüdrəti olsun siyasi baxımından ki, əsləhə götürsün. Yoxsa hər bir şəxs əgər əsləhə götürsə, elə hökumətdə tutarlar biləsin və qoymazlar. Diqqət eləməliyik ki... İndi o silahı götürmürlər çox yerlərdə. Bəli, çox yerlərdə. O şərt edir, bəli, belə də ki, batil olar. Bəli. Amma əgər hökumətə aid olsa, bəli, bir əsləhə götürməkliği düzdür və onunla namaz, cümə namazı düzəlir. Xutbələr də namazdandır. O iki rikət namazın yerindən yerinə xutbə, deyilir iki dənə xutbə və ondan sonra da iki rikət sübh namazı kimi əlbəttə özünə bir xas bir şəraiti vardır. Ondan sonra iki rikət cümə namazı qılınır. Ona görə xutbələrdə ayrı bir namaz qılmaq olmaz. Xutbələr deyilən vəxt ayrı bir namaz qılmaq olmaz orada, o cümə namazının içində. Amma əgər bir şəxsi yetişmədi xütbələrə və eyni bu ki, məsələn, sən ayrı bir cəmaat namazında həmd-i surəyə yetişməyibsən. Həmd-i surəyə yetişməyən kimindir ki, rükuda edə bilsən, iqtida eləyəsən və namaza qarışasan.
Əgər qulağına xutbədən heç olmasa bir kələməsi yolda da gəlirdi cümə namazına, səs də ucadan deyilirdi xutbələr və bunun qulağına dəyirdi, heç olmasa bir cümlə eşitdi, bir az sözündən eşitdi, bu kəfayət edər. Bəli. Bundan eləyə bilər cümə namazına varid olsun və əgər cümə namazına da əsla çata bilməsə özü qılamaz. Əgər xutbələrinə əsla yetişməyibdir. Yox, cümə namazına özü. Bəli, cümə namazına yetişməsə ki da özü fəqət günorta namazını qılacaqdır. Bəli. Hətta xutbələrə də yetişməmiş olsa, əslən bir sözünü eşitməsə, qılsın namazı. Amma sonradan günorta namazını da ehtiyat üzrə qılsın ki, qılsın, bəli, yenidən qılsın elə, əda qılsın ta ki, çün xutbəni əslən eşitməyibdir, hətta bir kələməsini də eşitməyibdir. Haca bir sözdə var ki, cümə namazı barəsində ki, xutbələr iki hissədən, iki xutbədən bəli. İbarət olur. Birinci din, əxlaq, mənəviyyət barədə, təqva barədə bəli. Oxunur. Biri də İslam dünyasının siyasi məsələləri və ayıq olmaq barədə bəli. Olur ki, bu da maraqlı məsələdir, istədim işarə edəm. İcazə versəz, bir digər suala baxaq və Haca'nın cavabını buyuracaqlar. Bax. Salam. Naməhrəm bir kişinin qadının ağlamaq səsini eşitməsi caizdirmi? Ziddi vilayət bir müsəlmana iqtida etmək olarmı? Və onun şəhadəti və adilliyi məqbul sayılırmı? Bəli, iki sual soruşubdu. Biri budur ki, naməhrəm bir kişi qadının ağlamasını eşitsə nə cürdür, uzadan ağlasa? Ümumiyyətlə, naməhrəm əgər bir qadının səsini eşidə, işqalı yoxdur. Haram deyil qadının səsini eşitmək. Məgər bu ki, qadın əvvəla səsini özü bir cür nazihlədə, bir cür halətə sala ki, naməhrəm şəxsləri demək olar, təhriç eləyə və şəhvət ondan demək olar, ilham alına, dərs alına. Əgər bilənci bir təsiri olsa o səsin, onun işqalı var. O da qadın gərək diqqət eləyə ki, səsini o cür eləməyə. Amma bir məclisdir, yas məclisidir, qadınlar ağlırlar, kişilər də ağlırlar. Məsələn, Həzrət Fatimə-i Zəhra salamullah əleyhanın mərasimidir. Qadınlar da pərdə dalında bəli. Olurlar və ağlırlar. Əgər ağlamaq səsləri gəlsə, onun işqalı yoxdur. Naməhrəm də eşitsə işqalı yoxdur. Onun bir məcər bu ki, qadının bir özünün xas bir xəstəliyi, şəhəvi xəstəliyi ola ki, hətmən istəyir səsini digərlərə xas bir şəkildə məsələn eşitdirə. O da özünə, bəli, haram bir əməldir, əgər hər halda ağlama problemi yoxdur. Yoxsa ağlama, yoxdur, bəli, heç bəli. Də müşkülü yoxdur. İşqalı yoxdur, amma cəmaat namazı barəsində bir nəfər vardır, təqvalı adamdır, nisbətən ibadət əhlidir, mümündür, amma bu vilayət fəqih və vəliyyə fəqih və demək olar ki, İmam-ı Zamanın olmadığı bir dövrdə bir cami şərait müştəhidin vəli olması müsəlmanların işlərinə yetirməsinə inanmır və burada bir ibarət işlədib ki, ziddidir ona. Belə bir şəxs İmam cəmaatda adildir yoxsa? Baxın, bizim hal-hazırda cəmiyyətdə iki cürdülər bu vilayət ziddiləri. Bəziləri bilə-bilə ziddilər, yəni vilayəti fəqihi tanırlar və vilayəti bilirlər, amma ziddiyyətləri var biləncə bir şəxsinə. Dini yaxşı düşünməyiblər, heç dini siyasi din bilmirlər, əsasən siyasəti dindən ayrı bilirlər. Bilənsi bir şəxslər, bəli, ədalətdə demək olar, mümkündür biz, deyək ki, bunun müşkülü var və eləyə bilməz bilənsi bir şəxs imam-ı cəmaət olsun, ona iqtida eləyək. Amma əgər yox, bir şəxsi var ki, özünün siyasi görüşü biraz zəifdir və eləyə bilmir, təşxis versin yaxşı nəfisdə. Amma adil bir insandır, düz bir insandır. İzah eləsən, o da inanacaqdır. Heç qəsdi yoxdur, inadı yoxdur. Ziddiyyət eləyə vilayət fəqihinə. Əgər bilənsi bir alim ola, onun dalında namaz qılmaq olar. Onun namazın, onun dalında qılmaq namaz da batil deyil, əgər qılınsa. Ancaq bir şəxsi ki, özü əmd üzrə, qəsd üzrə,
və bilə-bilə vəliyi fəqihi qəbul eləməyə, çün vilayət fəqih də bizim etiqadatımızdandır, inanlarımızdandır. Siyasi cəhətdən bir ölkəyə aid bir məsələ deyil. Yəni, bütün müsəlmanlar üçündür. İmamət kimi və imamətin davamı bir inamdır. Müştəhidin rəhbərliyini qəbul etməkdir. Çox təşəkkür edirəm, acaba minnətdarım ki, bu gündə huzur tapsınız. Əziz tamaşaçılar, bugünkü verilişimizin də axır dəqiqələridir, amma bunu da xatırladım ki, bu il, yəni 92-ci Hicri Şəmsi ilində bu axırıncı verilişimiz idi, sizin üçün təqdim olundu. Hacavada bu bir il sərtasər, 11 aydan çoxdur təqriblə siz huzur tapdınız və təşəkkür edirəm. İnşallah bu veriliş bayramdan sonra, Nevruz bayramından 10 gün sonra Qum şəhərində hazırlanıbdır ki, digər həmkarlarımın vasitəsilə sizin üçün təqdim olunacaq, əlbəttə canlı şəkildə olmayacaq. İnşallah ayrı bir fürsətlərdə biz ya bu verilişlə ya da başqa verilişlərdən Hacanın qulluğunda olacaq və söhbətlərindən bəhrə aparacaq. Hamınızı mehriban və mütəala Allaha tapşırıram. Təşriflərinizi də bizim ünvanımıza göndərin bu veriliş barəsində. Sağ qalın.